Good afternoon, everyone. Hər vaxtınız xeyir. Biz indicə Prezident Əliyev və Başnazir Paşinyanla 6-cı görüşümüzü başa vurduq. Bizim fikir mübadiləmiz səmimi, açıq və məzmunlu oldu. Bizim görüşümüz Azərbaycan və Ermənistan liderləri, Başnazir müavinləri və Xarici İşlər Nazirlərinin iştirakı ilə mayın əvvəlindən bəri Brüsseldə, Kişinev, Vaşinqtonda, Moskvada, eləcə də iki tərəfli sərhədlərlə bağlı keçirilmiş intensiv və məhsuldar yüksək səviyyəli görüşlər silsiləsində ən sonuncu idi. Biz Ermənistan və Azərbaycan arasında qəbul olmuş qərarların ən təfsilatlı mərhələ üzərindən keçdik. Mən sülh prosesinə sadiq olduqlarına görə liderləri təqdir etdim və münasibətlərin normallaşdırılması istiqamətində həlledici və geri çəkilməz tərəqqini təmin etmək üçün əlavə cəsarətli addımlar atmağa çağırdım. Bizim görüşümüzün yerlərdə artan gərginlik kontekstində baş tutmasına baxmayaraq, mən siyasi müzakirələrdə və səylərdə mühüm məqamın olduğunu qeyd etdim. Biz gündəlikdəki bütün məsələləri müzakirə etdik. Suverenlik və ərazi bütövlüyü, Azərbaycan və Ermənistan liderləri digər ölkənin ərazi bütövlüyünə və suverenliyinə hörmət etdiklərini bir daha təsdiqlədilər və bunu o anlayış əsasında etdilər ki, Ermənistanın ərazisi 29.800 kvadrat kilometr və Azərbaycanın ərazisi 86.600 kvadrat kilometr təşkil edir. İkinci məsələ sərhədlərin delimitasiyası. Hər iki lider 1991-ci il Almatı bəyannaməsinə delimitasiya üçün siyasi çərçivə kimi sadiq olduqlarını bildirdilər. İki sərhəd komissiyasının 12 iyul görüşündə bu komissiyaların fəaliyyət tənzimləyən müddələr və delimitasiya üçün əsasla bağlı irəliləyiş əldə edilmişdir. Mühüm olan odur ki, liderlər komissiyaların işinin intensivləşdirilməsi və sürətləndirilməsi barədə razılığa gəldilər. Üçüncü məsələ bağlılıq. Bağlılıqla bağlı tərəflər regionda nəqliyyat və iqtisadi əlaqələri açmaq üçün son 2 ayda aparılan müzakirələrdə aydın irəliləyiş əldə etdilər və biz suverenlik, yurisdiksiya və qarşılıqlıq prinsiplərinə əməl edəcək gələcək nəqliyyat məsələlərinin modallıqlarını da müzakirə etdik. Dəmir yolu xəttinin tikintisi dərhal aparılmalıdır. Avropa İttifaqı bu məsələdə maliyyə yardımını təmin etməyə hazırdır. Bəzi təfərrüatlar hələ də aydınlaşdırılmalıdır. Lakin bu məsələ ilə bağlı mövqelər indi daha da yaxınlaşır və variantlar aktiv şəkildə götür-qoy edilir. Dördüncü məsələ humanitar təchizat. Biz Qarabağın erməni əhalisinin vəziyyətini və Laçın dəhlizi ətrafında olan vəziyyəti müzakirə etdik. Aydındır ki, cari vəziyyət dayanıqlı deyil və heç kəsin marağına xidmət etmir. Biz həmçinin vəziyyəti normal axara gətirmək üçün mümkün konkret addımları müzakirə etdik. Mən Laçın yolunun açılmasına ehtiyacın olduğunu vurğuladım və həmçinin Ağdam vasitəsilə humanitar təchizatın təmin edilməsinə Azərbaycanın hazır olduğunu bildirdim. Hər iki variant mühümdür və mən əhalinin ehtiyaclarının qarşılanmasını təmin etmək üçün hər iki tərəfi humanitar yardımın təmin edilməsinə çağırıram. Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən tibbi təxliyənin bərpa edilməsini alqışlayıram. Beşinci məsələ hüquqlar və təhlükəsizlik. Orada olan əhaliyə birinci və ən vacibi hüquqlar və təhlükəsizliklə bağlı təminatlar lazımdır. Bu kontekstdə mən Avropa İttifaqının Bakı və keçmiş Dağlıq Qarabağ Muxtar vilayətində yaşayan erməni əhalisinin nümayəndələri arasında birbaşa dialoqun aparılmasını dəstəklədiyini ifadə etdim. Bu dialoq bütün cəlb olmuş tərəflərə lazım olan etimadı təmin etməlidir. Altıncı məsələ saxlanılan şəxslərlə bağlıdır. Biz saxlanılmış şəxslərlə bağlı məsələni eyni ilə müzakirə etdik və hər iki lider təsadüfən digər tərəfə keçmiş əsgərlərin buraxılmasına şərait yaradacaqlarına dair aralarında əldə edilmiş razılığı bir daha təsdiq etdilər. Mən hər iki tərəfi saxlanılanları buraxmağa çağırdım. İtkin düşmüş şəxslərin taleyi və minaların təmizlənməsi məsələsi ilə bağlı əməkdaşlığın artırılmasının əhəmiyyəti də müzakirə olundu və mən bir daha tərəflərə dedim ki, mümkün qədər çox informasiyanı qarşılıqlı paylaşsınlar. Sonuncu məsələ, bu gün müzakirə olunmuş məsələlərin konkret olaraq təqib edilməsini təmin etmək üçün komandalarımızın sıx təmasda olacağı ilə bağlı razılığa gəldik. Real tərəqqi yaxın gələcəkdə atılmalı olan növbəti addımlardan asılıdır. Sülh və münasibətlərin normallaşdırılması, müvafiq mühiti təmin etmək üçün prioritet olaraq zorakılıq və sərt ritorika dayandırılmalıdır. Mən həmçinin Azərbaycan və Ermənistan liderlərini yaydan sonra Brüsseldə daha bir görüşə, eləcə də Grenada şəhərində keçiriləcək Avropa Siyasi Birliyinin növbəti sammiti çərçivəsində Fransa və Almaniya liderlərinin iştirakı ilə beş tərəfli görüşə dəvət etmək niyyətində olduğumu bildirdim. Təşəkkür edirəm.